Xocalı soyqırımından 20 kil ötür. Faciəni o gecənin şahidlərindən daha yaxşı kimsə nəql eləyə bilməz. Düz 20 kildir ki, qulaqları səsdə, gözləri yolda, ürəkləri isə səksəkədədir Xocalıların. Xocalı böyüklükdə dərdi var Xocalıların. Növbəti sujetimizdə bala dərdini illərdir qəlbində qəlpə kimi gəzdirən Kübrananın sızlayan yarasına şərik olacağıq. Kübra İsmailova ermənilərin bu faciəyə hələ 1988-ci ildən hazırlıq gördüklərini deyir. Faciəyə görülən növbəti bir hazırlığın nümunəsi isə 1992-ci ilin dekabr ayında Meşəlidə yaşayan dinc sakinləri qanlarına qəltan etmələridir. Onun qardaşı Hüseyin Nurməmmədov və ailəsi də bu qurbanlar sırasındadır. Qardaşının əzizlərinin faciəvi itkisi ürəyini parçalayır o gecə. Elə bildim bununla bitdi deyir. Lakin sən demə, daha ağrılı və acılı faciə arxadaymış. Misli görünməyən bir qırğınıdır. Nə qocaya baxdılar, nə uşağa baxdılar, nə körpüyə, qadına baxdılar. Heç Nemesin müharibəsində belə dəhşətli müharibə olmamışdı. Kübra İsmailova sevimli balası. Nurmanski vilayətində hərbi xidməti başa vurub Qarabağda döyüşmək üçün Azərbaycana qayıdan oğlu Vidadi İsmailovu da Xocalı faciəsi zamanı itirir. Onun itkisi daha dəhşətli, daha ağır təsir edir anıya. 7 ay əvvəl toyu olan 26 yaşlı Vidadi İsmailov o gecə ermənilər tərəfindən əsir götürülür. Özü də ki, faciə qurbanlarını Xocalıdan çıxarmaq istəyərkən. Elə bu səbəbdən də ermənilər ona ağır cəza tətbiq edirlər. Almara deyir, çıxartdılar ki, aparırıq bizim bir generalımız elə onun qəbrinin üstə bunu qurban kəsməyə. Sonralar isə anaya növbəti bir xəbər gəlir. Əsirlikdən gələnlər Vidadini dəfn etdiyini deyirlər. Lakin ana üst tutduğu bu ünvanda da daha dəhşətli bir faktın üstü açılır. Qolunu sındırmışlar. Bəs ki, nedir sizə bunları? Gələnlər. Əsirlikdən gələnlər oğlunun başını erməni generalı Andranikin qəbri üstündə kəsildiyini deyirlər. Bugün bu cür ağır faciəni unudub onlarla bir yerdə yaşamağınızı tövsiyə edir Dünya Birliyi. Amma bir faktdan xəbərsizdir. Vaxtilə Qarabağ torpağında məskunlaşan ermənilər, sən demə elə Xocalı faciəsinin törədildiyi gecə də öz nankörlüklarını bir daha sübut ediblər. Sonra daimin külvətin iyi dedi, Noruz, Noruzov, Noruz Məhərrəm oğlu, bir oğlun, bir cüt qızın nişanlı, Urbaba İrəhilə, Allah verdi, Noruz, Adilə, bir evdən qırdılar, evlərin yanındılar, bir oğul qalmışdı, gürov aparırdılar. Onu gürov gətirəndə əlim bağlayıblar maşının üstə. İçəridən erməni biri deyib, bu İyit Noruzun oğlu deyib, bunu əyağını da bağlayın, bu birdən qaçar. Əyiliblər ki, kəndir götürərlər, əli bağlı özünü atıb, içə metirlikdən gelib düşsün üçünə. İllər keçəcək, haqq ədalət öz yerini tapacaq. Bu faciə şahidləri, ədalətsizcəsinə qırığına gedən faciə qurbanlarının yaxınları, əzizləri, onların tapdalanmış haqlarının bərpasını tezliklə görəcəklər. Çünki ədaləti gizlətmək, haqqı danmaqla ermənilər bugün olmasa da gələcək nəsillərin, onları tanımayan və tanımamaq üçün göz yuman tərəfdaşlarının gözləri qarşısında məhşər ayağına çəkiləcəklər. Həmçinin, tarixin, ədalətin, haqqın qarşısında. Yaddan çıxmasın ki, zülmün topu gülləsi qələsi varsa, haqqında bükülməz qolu, dönməz üzü var. Xocalıların səsi isə haqq səsidir. Bu səsə vaxtında hay verək. Pərvin İsmailova, Sultan Məmmədov, Space.